Real Televiziyasının Rusya bürosu Moskvadan birbaşa canlı bağlantıdadır. Bugün Azərbaycan xalqının mübarizə tarixinin, müstəqillik tarixinin önəmli səhifələrindən biri olan 20 yanvar hadisələrinin il dönümüdür və Rusiya-Azərbaycanlılar da Azərbaycanın Rusiyadakı səfirliyinin önündə yaradılmış xatirə güşəsinin önünə gələrək şəhidlərimizin ruhunu ehtiramla yad edirlər və burada Rusiya-Azərbaycan Gənclər Birliyinin məsul katibi Ceyhun Hüseynov da var. Ceyhun bəy, salam, hər vaxtınız xeyir olsun. 20 yanvar hadisələri ilə bağlı Azərbaycanlıların səfirliyin önünə gələrək şəhidlərimizin xatirəsini yad etməsi ilə bağlı fikirlərinizi öyrənmək istərdik. Dünənləri biz müraciət elədik Azərbaycan gəncliyinə və sağ olsunlar, gəncliyi də bizə eşitdi. Havanın belə deyək, mənfi dərəcəli olmağına baxmayaraq, şaxtalı olmağına baxmayaraq, Azərbaycan gəncliyi, Azərbaycanlılar, Moskvada yaşayan Azərbaycan sakinləri bugünləri toplaşaraq gəlib öz şəhidlərimizin ruhunu yad edirlər, xatirələrini yad edirlər. Çox sağ olsunlar və məncə bu həmrəlik göstəricisidir. Hətta Moskvada da, Azərbaycandan xaricdə olmaqda da Azərbaycanlılar bir olmağını bir daha da sübut edirlər. Bu çox pis hadisə olsa da, 20 yanvar hadisəsi bizim üçün qanlı bir faciə olsa da, amma belə hadisələr Azərbaycan xalqını birgə toplanmağını səbəbidir. Çox sağ olun. Çox sağ olun, təşəkkür edirik. İndi isə Moskva-Azərbaycan İcmasının sədri Şamil Tağıyevdən də 20 yanvar hadisələrinin Azərbaycanın mübarizə tarixində əhəmiyyətli rollardan biridir və Rusiya-Azərbaycanlılarına bu tarix bugün necə bildirilir, necə izah olunur? Gördüyünüz kimi Azərbaycan Gənclər Təşkilatının çağırışı ilə və Azərbaycan Moskva İcmasının çağırışı ilə bugünkü gündə Moskva şəhərində Azərbaycan səfirliyinin qarşısında Moskva və Moskva vilayətində yaşayan azərbaycanlılar toplaşıblar və 20 yanvar şəhidlərini anırlar. Hər il olduğu kimi bu ildə Moskvada yaşayan soydaşlarımız gördüyünüz kimi səfirliyin qarşısındadırlar və hamının, hər bir kəsin bugünkü gündə tək bir istəyi odur ki, 20 yanvar faciəsi ədalətli yolunu tapsın və şəhidlərimizə burada toplaşan həm vətənlərimiz hamısı rəhmət diləyirlər. Çox sağ olun, təşəkkür edirik və real tamaşaçılarına xatırlatmaq istərdim ki, hazırda biz səfirliyin, Azərbaycan-Rusiyadakı səfirliyin önündəyik və gördüyünüz kimi xatirə lövhəsində 20 yanvarda şəhid olan soydaşlarımızın adları əks olunub və Rusiya-Azərbaycanlıları bura gələrək şəhidlərimizin xatirəsini ehtiramla yad edirlər və nəzərinizi çatdırmaq istərdim ki, epidemioloji durumla əlaqədar olaraq soydaşlarımız gün ərzində səfirliyin önünə gələcəklər və şəhidlərimizin xatirəsini, ruhunu ehtiramla yad edəcəklər və səhər saatlarından düzələn bu güşə axşam saatlarına qədər davam edəcək. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.